Gözmuncuqları, sümüklər, kəməllər, iplər, qara yırtıq parçalar, askı, temime. Askı, temime nə deməkdir? Necə istifadə olunur? Askı gözmuncuqlar, sümüklər, yazılar, kəməllər, iplər və s.dir. Uşaqların boynundan, evlərdən, başlanlardan və s.ə asmaqdır. Bu adın səbəbi nədir? Və niyə istifadə olunur? Ərəblər bunun mükəmməl, tam müalicə və şəfa olduğuna inandığıları üçün belə adlandırılıb. Göz değməni, xəstəlikləri və ya şeytanların bəlalarını dəf etmək və ya aradan qaldırmaq məqsədi ilə istifadə olunur. Askı növləri arasında göz muncuqlarının, sümüklərin və ya əşyaların ipə bağlanması və ya bəzi avtomobillərə qara yırtıq parçaların və ya üzəlliklərin asılması var. Və eləcə də qutunun içində kiçik bir Quran kitabı qoyub sinəsindən asmaq və ya əldə və ya qolda biləriciklər və ya qara iplər taxmaq. Askının növləri və əhkəmləri. 1-ci növ. Askının Quran-Kərimdən başqa bir şeydən olmasıdır. O 2 hissədən ibarətdir. 1-ci hissə bütövlükdə təvhidlə ziddiyyət təşkil edən böyük şəktir. Allahdan başqasından kömək istəməyi ehtiva edən gözbənçüq asmaq Məsələn, bu gözmənçəyi və askların bələaları dəf etdiyinə və ya onu özü-özlüyündə qaldıracağına inanmaq kimi. İkinci hissə kiçikçiktir. Bu da o askılardır ki, onu taxanlar onları taxmağın bələaları dəf etməyə və ya qaldırmağa səbəb olduğuna inanır. Məsələn, söz və rəmlərin anlaşılmaz şəkildə yazılması kimi. Peyğəmbər sallallahu alayhi və salam buyurub: Kim askı asarsa, şirk etmiş olar. İkinci növü isə askının Quran-Kərimdən olmasıdır. Bu tip askıları asmaq olmaz. Bu da askı istifadəsində səhlənkarlığın qarşısını almaq üçün askı istifadə etməyə gələn ümumi qadağaya və ayrıca da Quran-Kərimə hörmətsizlik olunmasından qorunmağa görədir. Bəs belanı aradan qaldırmaq və ya dəf etmək üçün nə etmək izaz eldir? Yalnız Allaha təvəkkül etmək, şəriətdə gələn dua və zikirlər etmək.